Salam dəyərli izləyicilər. Bu gün Xəzər rayonu Binə qəsəbəsində Mehriban qonşular deyilən ərazidə belə bir 3 otaqlı evimiz çıxıbdı satışa. Bura evimizin həyətyanı sahəsidir. Evimizin bütün kommunalları yerindədir. Keçək içəri ilə sizi tanış eləyim. Evimiz 5 daş kürsüdə tikilmişdir. Bura evimizin dəhliz hissəsi. Sağ tərəfdə belə bir mətbəximiz. Solda belə bir geniş qonaq otağı. Burada belə bir otağımız. Bura ikinci yataq otağı. Burada da sanitar qovşağımız. Evimizin qiyməti 62 min manat. Real alıcıya endirimdə olacaq.